Xəbərləri izləyirsiniz. Düşmən bölmələri bu gecə növbəti dəfə atəşkəs rejimini pozub. Silahlı qüvvələrimizin sayıqlığı nəticəsində qarşı tərəf cavab atəşi ilə susdurulub, şəhidlərimiz var. Tək məqsəd. Yüzlərlə tapşırıq. Milyonlarla insana qayğı. Böyük məsuliyyət. Ağır yük. Çətin xidmət. Nə qədər minnətdar olsaq azdır. İllərdir cəbhədə vuruşan silahlı qüvvələrimizə güc, ürəklə vətən uğrunda sipər olan şəhidlərimizə Allahdan rəhmət diləyirik. Ürəklə, sizinlə.